Hədisdə var, buyurur, Aşuranın sirrini İmam Zaman ağa özü gəlib kəşf eləyəcək. O qədər böyük bir hadisədir ki, onu gərək İmam Zaman özü açsın. O, orada bütün sirləri bəlli olacaq Aşuranın. Amma Əli Əkbər ağa məsələn başa düşmüşdü. Buyurur ki, siz hələ bilmirsiniz biz nə iş görürük. Hamıya bax, siz bilmirsiniz. Bilirsiniz kimlərə deyir onu? Orada İbn Abbası da var. İbn Abbas İmam Hüseyn ağaya dedi ki, Hüseyn bilsəydim ki, işivin faydası olacaq, sənlə gələrdim. Bunları tərəziyə qoymaq olar. İbn Abbasla Əli Əkbər ağanı çəkmək olar. Heç bu qoysaya gəlmir ki, biri işin faydasızlığından danışır, biri deyir ki, ümumiyyətlə zəmanə başa düşmür biz nə edirik. Sonra bilədik sus. Ey kaş, İbn Abbas kimilərin bir eynəyi olaydı, taxaydı gözünə, bu gün Ərbəyin ziyarətini görəydi. Mən demirəm, Kərbəla hadisəsinin bütün təsiri odur ya, amma bir zərrəsidir də. Ey kaş, o zəmanədən bu tərəfə bir zərrəsini görəydilər nə iş görüb İmam Hüseyn ağa.